Şirvan şəhərinin sakini Həsən Vadə Məməsən oğluyum. Mən Şirvan şəhərinin deputatı İntisar müəllimdən şikayətçiyəm mən. İntisar müəllim, siz deputat seçilməmişdən qabaq, mən mədəniyyət evində oldum. Orada qayıtıb dediniz ki, millətin içində, cəmaata, dediniz ki, mənə səs verin, mən seçilim deputat, Şirvan şəhərinin şikayətlərinə baxacam, işlə təmir eləyəcəm. Mən də seçki günü ailəmlə bir yerdə getdim sənə səs verdim. Sən Şirvan şəhərinin deputatı seçildin. 5-6 gündən sonra seçkidən sonra 5-6 gündən sonra mən ailəmlə bir zəng elədim sənə. Mən orada qayıtdım ki, ailəm bir yerdə sənə səs vermişəm. Mənim Kinan Selimikdən çıxardıblar heç nə üstündə. Qayıtı dedi ki, telefondaki sizin işinizi həll eləyəcəm mən. Kinan Selimə qaytaracam sizi. Mən dəfələrlə sizə WhatsApp nömrünüzə video çəkib göndərmişəm, xahiş eləmişəm, yalvarmışam. Dedi ki, həll eləyəcəm, sizin işinizi həll eləyəcəm, işlə təmir eləyəcəm mən. Mən məşğulluğumla girmişəm qaz idarəsinə. 184 manat maaş alıram mən. Mən ailəliyəm, 3 dənə körpü uşağım var, 2 qızım var, 1 oğlum var, qızımın biri xəstədir, 50 ildir, pensiyalı, 150 manat pensiyalıdır. 184 manat mənə qane eləmir. Dəfələrlə sizə də mesaj göndərmişəm, WhatsApp-la da yazmışam, WhatsApp-la da video çəkib göndərmişəm ki, mənim vəziyyətim çətindir, ailəliyəm və imkanım yoxdur, 184 manata imkanım yoxdur. 400 manatı iş istəmişəm. Siz dedi ki, sizin işinizi həll eləyəcəm, işlə təmir eləyəcəm. Bu yaxınlarda Şirvan şəhərinə gəldiniz, sizin qəbulunuza düşdüyüm qaz idarəsini dedim ki, Kinan Səlimə dedi ki, mən ne diyor, mən əlim girmir. Dedim qaz idarəsinə imkan varsa daim içim, dedi ki, həll eləyərəm, keçərsiniz, daim işləyərsiniz. Üstündən 20 gün keçib, sizə zəng edirəm, siz mənim telefonumu açmırsınız, mənim WhatsApp-ımı oxuyub baxmırsınız. WhatsApp-ıma baxmırsınız. Dəfələrlə sizə zəng edirəm, sizi WhatsApp-la yazıram. Siz mənim işimə bax. Siz yalandan deyirsiniz İntisar müəllim. Siz vətəndaşı keçmişsiniz Şirvan şəhərinə deputat. Siz bu milləti doluyorsun, Şirvan sahəsini doluyorsun. Sən mənə doluysan. Sən mənə başını eləyirsən. Sən söz vermirsən, sözündə deyən. Mən belənçi söz verəni, sən söz vermirsən, axıracan yerinə, söz ağızdan çıxır. Axıracan getir. Azərbaycan prezidenti İlham Əliyevdən, Azərbaycan vice prezidenti Mehriban xanıma xahiş edirəm sizdən, bu adamla tədbir görəsin, sözüm bu qədər.